Hazıram. O məclisdə deyəsən, tək bircə mən yad idim. Qarışmırdım heç kəsə, hamıdan azad idim. Təkliyim, tənhalığım yoxsa dəydi gözünə, ikiniz də baxıb gülümsədiniz mə. O təbəssüm görəsən, nəyin işarəsi idi? Bəlkə məni gözləyən dərdlərin çarəsi idi. Onda mən lap cavandım. Nə görmüşdüm axı mən? Ömrüm hələ yavanda. Yoxdu dərdim, günahım. Hələ dərdlər, günahlar qabaqdaydı, qabaqda. Üstümə qatar-qatar gəlirdilər uzaqdan. O məclisdə bəlkə də sən ən gözəl xanımdan. Mən səni tanımırdım, sən məni tanımırdın. Heç bilmirəm kim idin, nə idi sənin adında. Amma o təbəssümün yadımdadır, yadımda. O təbəssüm bəlkə də anlasaydım mən dəli. Baş tutmayan bir eşqin əvvəli idi, əvvəli. O təri, göz ucu, xilaskar təbəssümün. Həm ana, həm bacı, həm də yar təbəssümün. O gündən illər keçib. Biz bu illər uzunu nə bir yol rast gəlmişik, nə görmüşəm üzünü. Bəlkə o məclisdəki, o tənha, o tək oğlan sənin yadından da lap çoxdan çıxıbdı, çoxdan. Bəlkə xoşbəxtsən bugün. Ərdə var, ailədə. Amma o təbəssümün mənimlədir hələ də. Gizlicə bağışlanan çiçək kimi, gül kimi. Qalıbdı bu vaxtacan aramızda sir kimi.